Xırdalan şəhər Heydər Əliyev mərkəzində keçirilən qəbulda Sumqayıt şəhəri ilə yanaşı Abşeron, Xızı, Qubadlı, Şuşa və Zəngilan rayonlarının sakinləri iştirak etdilər. Görüşdən öncə Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova və Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev ümumili lider Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri düzdülər, ruhuna hörmət və ehtiramlarını bildirdilər. Qəbulda vətəndaşların müxtəlif məsələlərlə bağlı müraciətləri səsləndi. Sumqayıt sakinləri Kimyaçı Mədəniyyət Sarayının nəzdində filarmoniyanın yaradılması, beynəlxalq dekorativ sənət ustalarının festivalının keçirilməsi, istedadlı gənclərin yaradıcılığının dəstəklənməsi və stimullaşdırılması məqsədi ilə aksion mərkəzinin təşkili regiona fəaliyyət göstərən turizm obyektləri haqqında məlumat bazasının yaradılmasını xahiş etdilər. Abşeron rayonundan qəbula yazılan vətəndaşların müraciətləri ümumili lider Heydər Əliyevin 95 illik yubileyi ilə bağlı film çəkilişlərinə köməklik göstərilməsi, tanınmış kino aktyoru Bahadır Əliyevin 85 illik yubileyinin keçirilməsi, mərkəzi kitabxana üçün yeni binanın tikilməsi və işlə təmin olunma barədə oldu. Xızı, Qubadlı, Şuşa və Zəngilan sakinləri isə rayonda turizm yönlü peşə məktəbinin yaradılması, musiqi məktəbinə musiqi alətlərinin verilməsi, Şuşanın dağları ansambluna xalq kollektivi adının verilməsi, eləcə də işlə təmin olunma ilə bağlı xahişlər etdilər. Qəbulda vətəndaşların müraciətlərinin bir qismi həllini tapdı, digər məsələlər araşdırılması üçün nəzarətə götürüldü və lazımi tədbirlərin görülməsi ilə bağlı tapşırıqlar verildi. Gültəkin Əliyeva, Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.